Hemen bu gördüğünüz sahe Aşağı Çoraq kəndinin mal örüşü sahəsidir. 20 ildir bu cemaat bu mal örüşündən istifadə edə bilmirlər. Aşağı Zeynəddin kənd sakinləri Həsənov Yediyar, Yusufov Məzahir gəlirlər 3 ailə birlikdə buranı zəbt eləyiblər. Rayonun bələdiyyəsi ilə, rəhbərləri ilə əlbir olub sahəni zəbt eləyiblər. Hər tərəfinə, hər iki tərəfinə simit çəkib istifadə edirlər. 20 ildən dövlətə də 1 manat olsun vergi verilmir. Deyəndə də cəmaatı döyüb söyürlər, cəmaatı oraya yaxın qoymurlar, malını bıraxmağa döyüb söyürlər, təzik göstərirlər. Cəmaat hala şikayət edirsə, heç bir tədbir görən yoxdur. Elə bil, hökumət bu qaşqın, Aşağı Zeynədin sakinlərindən qorxur, onlara yaxın durmur, onlara heç bir tədbir görmür. Yazmadığımız yer yoxdur. Ara iki tərəfli simi çəkib tok bıraxırlar. Xahiş edirik. Sahib getdikcə bərdən arı hamısı 40 hektara yaxın, 40-50 hektara yaxın sahədir. 20 ildən yuxarıdır, onlar qeyri-qanunu zəbt yolu ilə istifadə edirlər.